Bizdə dediyim kimi 5 çeşit var. Üzə qulluq setimiz var, saça qulluq setimiz var, arıqlama setimiz var, 4 cür kofelərimiz var. Kofelərimizin tərkibində həm Kolumbiya kofesi, Malaziya kofesi, eyni zamanda qara çörək otu. Qış kofemizin tərkibində propolis var, keçi buynuzu var, eyni zamanda Kolumbiya kofesi və qara çörək otunun üyüdülmüş formasıdır. Osmanlı dibək kofemiz var, 3 cür çayımız var, fit çayıdır. Fit çayın tərkibində demək olar ki, kəkli otu, sonra yaşıl çay, eyni zamanda ada çayı var. Sonra Melisa çayı var. Melisa çayı adından göründüyü kimi həm sakitləşdirici rol oynayır, həm də tərkibində kantarolla var. Əsəb sinir sistemini sakitləşdirmək üçün əsəbləşdirəndə bir stəkan gündə dəmləyib, bir çay miqdə dəmləyib, 3 dəfə içmək olur, çox gözəldir. Sonra papatya çayımız var. Adından gördüyünüz kimi bizim ramaşka deyirlər. O da bir sakitləşdirici rol oynayır. Həm mədə bağırsağı təmizləyir, mədə bağırsaq yerlərinə iltihabları götürür, iltihab əleyhinə. İçəcək qrupunu. Sonra arıqlamada fitos var. Fitos qarışıqdır, yeməkdir. Onun tərkibində demək olar bir çox mineral elementlər var. Arıqlayanda bəzən, məsələn, düz deyil, bəzi insanlar deyir ki, nə qədər çay içmişik, nə qədər arıqlamaq seti içmişik, heç bir xeyri yoxdur. Bizim məhsulların tərkibində arıqlama çaylarımız olsun istəyir, arıqlama setimiz insan orqanizmində mineral maddələri çöktürmür, yəni aparmır.